gələn dostlarımıza da, Şəhər qardaşıma, Azərbaycan qardaşıma təşəkkür edirəm. Ama sənin qardaşımı burada salmıyorum, bütün qardaşımı burada salmıyorum və s. Analar, bacıları, qardaşları burada salmıyorum. Mənim üçün də tədbirin təşkilatçılarına təşəkkür edirəm, minnətlarımızı bildirir, gözəl tədbirimizi də dəvət edirlər. İnşallah illərin, belə deyək, illərin yaşadığı Azərbaycanda ilahi mahnı deyilən uşaqların balacalıqdan dinlədiyi bizim ilk öncədən əvvəlin oxuduğumuz belə bir qruplar, əhl-beyt qrupları deyək, adı Gözəl Muhammədə oxuyurlar, Peyğəmbərimizin şənlədir. Onda istəyərik elə, yenə də bunu sizin üçün burada oxuyaq. Ondan sonra yenə də biz deyək, tədbiri davam etdirəlik. Mən də salamlayıram, yəni əvəzələdim. Salih Həbdün Asikət var, Salih Vazimə. Allah razı olsun, mən istəyərdim öz adımdan. Əslində, Rıza Yüdoğlu'nun danışığından sonra belə ehtiyac yoxdur, mən onu uzun buyurdum. Mənə təbrik edirəm, uğurlarım bol olsun, inşallah. Allah var eləsin, siz də salamlayıram, Allah köməkinizə dursun. Yeni-yeni alətlər diləyirik. Təşkilatçı olaraq Məşad qardaşımıza təşəkkür edirik. Deyilən təbriklərə qoşuluram, nailiyyətləriniz, uğurlarınız günü gündən artsın və mən bunu qeyd edirəm ki, bir neçə gün əvvəl bayram idi, bu cür bayram ki, xanım Zəhra sallallahu əleyhə Peyğəmbərimizin qızının mövludu idi, doğum günü idi, bu münasibətlə ana-bacılarımızı və hər birimizi təbrik edirəm ki, Peyğəmbərin qızı hamımızın anasıdır bizim. Bu münasibətlə təbrik edirəm. Bacımızın da uğurları günü gündən çox olsun. Biz də bacımıza baxaq, fəxr edirik inşallah. Mən oxuyacaq, mən səzini qalın. Qurban olsun sənin yoluna, adı gözəl, özü gözəl Muhammed. Şəfaət eylesən kəmtər quluna, adı gözəl, özü gözəl Muhammed. Canım qurban olsun sənin yoluna, Allah'ı methedən Ali, Kur'an-ı şerh edən Ali, Ali, Ali.